ben unutan ulduzum. Nasıl şefek sanardım. Salam, akşamınız hayır. Diktör, tercümeçi, rejisör, aktör, pedagog. Bütün bunlar bir simada cemleşip. Tam farklı Rafik Heşimov. Hoş geldin Rafik Bey. Hoş geldiniz bizim stüdyomuzda. Sağ olun. Tam farklı stüdyomuzda inanırım ki bizim çok samimi ve tam farklı söhbetimiz olacak. Doğrudan da Murat, burada asıl kino təəssüratı var. Kino meydançası təəssüratı var. Televizyadan bir kadar fərqli, səliqədən ütülənmiş televiziya kadrlarından fərqli və adam özünü çox rahat hiss edir açığı bu dağınıq məkandır. Rafik Məm, bu saydıqlarımın hansını özünüzə ilkin sənət sayırsınız? Əslində adlarını çəkdiyiz peşələrlə bu və ya digər şəkildə mən müəyyən qədər məşğul olmuşam. Bəzisi ilə çox az. Məsələn, mən düşünürəm ki, mən özümə aktyor deməyim, uşaqlıq arzum olmasına baxmayaraq, bu bir qədər düzgün olmazdı mənim özümü elə adlandırmağım. Ona görə ki, həyat belə gətirib, mən cəmsi bir filmdə elə oldu, oynadım. Və qıraqdan nə qədər müsbət reaksiyalar olsa da, mən yenə özümü aktyor hesab eləmirəm. Mən fikirləşirəm ki, o uşaqlıq arzumun və yaxud da o ləzzətimin, necə deyərlər, arzudan doğan ləzzətin 28-29 yaşında gəlib həyata keçməsi idi ki, mən orada, necə deyərlər, kama çatmamış qalmayayım. Amma digər sahələrlə dediyiniz kimi mən bir qədər məşğul olmuşam. Məsələn, diktor kimi götürsək, mən 90-cı ildən müsabiqəni keçəndən sonra artıq 26 il edir ki, mən bu peşəyə məşğulam, onun daşıyıcısıyam. Həyat belə gətirib ki, mən çox gənc ikən, demək, pedagoji fəaliyyətlə məşğul olmağa başladım. Haradasa mən 32 98-ci ildə yaşımdan artıq cavanlarla məşğul olmağa başladım və sonra artıq universitetdə, Xəzər Universitetində nitq mədəniyyətindən dərs demək mənə qismət oldu. Mənim üçün bir sınaq idi, deyəsən nəsə alındı, çünki bir qədər uzandı və uşaqların da sayı artırdı. Həyat belə gətirib ki, mən uzun illərdə artıq dostlarla filmlər çəkirdik, mən orada senarist kimi çıxış eləyirdim. Bizim taleyimizdə ağırlı səhifələr çox olub. Qaçqınlar, şəhid teması və istərsinməz televiziyada işləyən adam kimi, ümumiyyətlə bu keçid dövrünü yaşayan, bir qədər yaradıcılığa meyləyən adam kimi, biraz da həssas yanaşan insan kimi bu hadisələrə hansısa formada münasibət bildirmək lazım idi və biz də əlbəttə ki, öz peşəmizlə bildirirdik. Dokumental sənədli filmlərlə bu münasibət özünü göstərirdi. Mən orada senarist kimi iştirak eləyirdim. Və sonra həyat elə gətirdi ki, mən rejissor kimi də bir neçə filmlər çəkdim və deyəsən tamaşaçılar onlara baxırlar və mən necə elə utanmadan, çəkinmədən o sözündə altına qol çəkə bilirəm indi. Yaradıcılıq fəaliyyətiniz müxtəlif sahələrdə özünü bürüzə verir. Bu o deməkdir ki, siz hələ də özünüzü axtarırsınız. Mən düşünürəm ki, əslində əgər insan yaradıcılıq dediyimiz sahələ məşğul olmağa meyl eləyirsə və bu meyl nə qədər ciddi olursa, o axtarışın ömrü o qədər də uzanır. Yəni insan əslində ömrü boyu yaradıcılıq axtarışlarında olmalıdır. Bu baxımdan, hə, mən belə deyək, özümə arzulayıram ki, ömrü boyu axtarış imkanlarım tükənməsin. Amma o ki, qaldı özünüzü axtarırsınız. Bilirsiniz, elə sahələr var ki, onlar insan şəxsinin, əgər bunu bir başqasına, necə deyərlər, şamil eləsək, şəxsiyyətinin çalarlarını təşkil edir. Məsələn, tarixdə çoxlu misallar var ki, adamlar bir çox sahələrdən, hər hansı formada sahələrlə məşğul olublar. Bəzilərində, belə deyək, çox uğurla, bəzi sahələrdə o qədər də yox. Amma bu, onların, belə deyək, ümumi yaradıcılığına və yaxud da ki, o ruhunun, mənəviyyatının formalaşmasına hər biri öz ştrixini vurubdur. Mən bu baxımdan bu dediyiz o sahələrin hamısına eyni bir şey kimi yanaşıram. Yəni, o bütün incəsənət sahələri, necə ki, qədim o filosoflar deyirdilər, 11 təlim
təlimi bilənlərə filosof deyirdilər de. Bax, mən bu cür yanaşıram. Yəni, hər hansı biri olmayanda o natamam olur. Mən fikirləşirəm ki, hətta mən məsələn, yaxşı olardı ki, təxkir əstanlığı da yaxşı bilim. Bu, mən hesab edirəm ki, hər hansı filmin çəkilişində daha çox kömək edir. Mən düşünürəm ki, əgər mən bir qədər hansısa yazıçılıq, belə deyək, meyllərim olubsa, hekayələr, senaryolar yazmışamsa, mən düşünürəm ki, əgər mən yaxşı şeirlər yazsaydım, mən hesab edirəm ki, o da ümumi yaradıcılıq prosesində daha yaxşı təsir edirdi və s. Yəni, o heç vaxt mani olmur, əksinə, bunlar kömək edir bir-birinə. Çünki ümumən hamısı eyni, belə deyək, şəxsiyyət formalaşmasına, qəlb formalaşmasına gətirib çıxartmalıdır. Hər halda mənim düşüncəm belədir, bu subyektivdir. Və belə deyək də, bu baxımdan əlbəttə ki, mən özümə həmişə axtarışda olmağı arzu edirəm. Rafi məm, Hesse, Borges, Milosun əsərlərini tərcümə etmişsiniz. Dili bilən hər kəs tərcüməçi ola bilər. Əsəri orijinaldan deyil, tərcümədən tərcümə etmək nə qədər düzgündür? Ən yaxşı tərcümə əlbəttə ki, elə bundan başlayayım, arzulanan tərcümə əlbəttə ki, orijinaldan olan tərcümədir. Yaxşı olar ki, həmin dillərdən tərcümə edəsə. Məsələn, Hermann Hesse-nin adını çəkdiniz, əlbəttə çox yaxşı olardı ki, onu alman dilindən tərcümə edəsən. Yaxud Borges'in, Jorge Luis Borges'in əsərlərini yaxşı olar ki, o məşhur Argentinalının öz, belə deyək, ilkin dilindən, baxmayaraq ki, o çox dilli idi və müxtəlif dillərdə yazırdı. Yəni, orijinaldan tərcümə eləmək daha yaxşı olardı. Czesław Miłosz, məşhur polyak şairi, Amerikada son vaxtlar yaşamış və başqa dillərdə də yazmış. O cümlədən rus dilini çox gözəl bilmiş. Böyük şair, biz bilirik ki, onun çox gözəl prozası var, nəsri var. Mən ondan da tərcümə eləmişəm. Əlbəttə, yaxşı olardı ki, o dillərdən tərcümə olsun. Amma həyat belə gətirib ki, mən rus dilindən onları tərcümə eləmişəm. Amma bundan bağlı belə özünü belə deyək, bəraət kimi yox bir hadisəni danışmaq istəyirəm. Bizim çox gözəl bir tərcüməçimiz var. Vilayət Hacıyev, alman dili mütəxəssisidir. O Kafkanı sonra Hesse-dən tərcümələr eləmiş adamdır. Yəni böyük yazıçılardan, alman yazıçılardan orijinaldan tərcümə eləmiş insandır. Yaxşı alman dili mütəxəssisidir. Həm pedaqoqdur, həm də bu dili çox gözəl bilən bir ədəbiyyatşünasdır. Dilşünasdır. Mənim yadımdadır ki, mən bəzi tərcümələrimi Uldu jurnalında çap eləmişdim, görünür oradan oxumuşdu. Bir günləri zəng elədi ki, Rafiq, sizin iki tərcüməniz oxumuşam Hermann Hesse-dən. Mən istəyirəm, Prezident Sərəncamı ilə kitablar çıxır bizdə 150 cildlik, dünya ədəbiyyatının tərcüməsi. Hesse nömrəsinə, Hesse-nin kitabı olacaq, mən sizin iki tərcümənizi yerləşdirmək istəyirəm. Necə yanaşırsınız, etiraz eləmirsiniz ki? Mənim üçün o qədər gözlənilməz idi. Mən dedim ki, vilayət mənimlə danışırsın, mənim üçün böyük şərəfdir. Əvvəla Hermann Hesse mənim çox sevdiyim, bəlkə də dünyada bir neçə yazıçılar var ki, onlardan ən birincisidir bəlkə. Uşaqlıqdan, gənclikdən onu oxumuşam və pis bilmirəm Hesse-ni və ona görə də mən peşəkar tərcüməçi olaraq yox, qəlbimin diktəsi ilə, ürəyimin istəyi ilə onu tərcümə eləmək istəmişdim. Və bir neçə essesini tərcümə eləmişdim. O da bizim dediyimiz görkəmli tərcüməçinin diqqətini cəlb eləmişdi. Mən dedim, mənim üçün şərəfdir bu, əlbəttə. Xüsusən də əgər kitaba gedirsə, belə kitablar 50 ildə, 100 ildə bir dəfə çap olunur. Böyük tirajlarla və böyük formatda, necə deyərlər, ciddi akademik nəşrlərdir. Və orada bir sual verdi mənə. Dedi ki, sizdən soruşum, siz onu almandan eləmişsiniz, yoxsa başqa dildə? Bu sual mənə çox xoşuma gəldi. O baxımdan ki, əgər ciddi mütəxəssis bunu soruşursa, mən fikirləşdim, deyəsən, pis alınmayıb tərcümə. Yəni, bu nadir hallarda ola bilir, istisna hallarda. O zaman ki, bu mənim subyektiv düşüncəmdir əlbəttə, o zaman ki, sən o yazıçıya və yaxud da tərcümə elədiyin orijinala və yaxud da həmin müəllifə nə qədər ciddi yanaşırsan və yaxud da ki, ruh yaxınlığı olmalıdır orada. Və əlbəttə ki, bədii tərcümə xüsusilə çətinliyinə görə oradakı olan texniki və yaxud da ki, bədii priyomlar sonra dil zənginliyi tələb etdiyinə görə əvvəla öz dilini yaxşı bilməlisən. Nə qədər ta ki, yanında lüğətlər olsa belə öz dilini yaxşı bilməlisən. Sonra o öz dilində təkcə düşünmək deyil, həm də yazmağı bacarmalısan. Çünki istərsən, sən o yazı prosesində iştirak eləyirsən.
Eğer 5 sinonim varsa sen uygununu tap bir yerine koymalısın ve xüsusən de onun bədii ruhunu, əsərin bədii ruhunu verməlisən vesaire. Yani bir çox özünə məxsus sırf peşə çətinlikləri var orada. Bu artık sırf tərcüməçi məsələlərinə aiddir. Onu da deyim ki, mən 20 sayfəlik bir yazını ve bir neçə yazını mən 8 günə tərcümə eləmişdim. Yani əslində tərcüməçilərin işi, mən demək istəyirəm ki, çox məşəqqətli, çox zəhmət tələb eləyən və bu məşəqqətin, zəhmətin qabağında o qədər də maddi mənada az yüksək qiymətləndirilməyən bir işdir. Və onlar müəyyən mənada fədakar adamlardır, tərcüməçilər. Çünki başqa dili, başqa mədəniyyəti öz xalqının nümayəndələrinə verməklə əslində xidmət göstərilir. Sizin bir çox müəllif layihələriniz olub. Onlar haqqında zəhmət olmasa? Bəli, mən yadımdadır ki, biz 90-cı ildə Murad keçdik müsabiqədən diktor kimi. O zamana qədər mən texnik işləyirdim televiziyada, video yazı sexində, video operator, sonra montajçı. 90-cı ildə müsabiqə oldu və biz 4 nəfər, 192 nəfərdən müsabiqədən keçdik. Qısaca onu deyim ki, doğrudan da çətin müsabiqə idi o baxımdan ki, əvvəla 2 dildə biz keçirdik və o zaman müsabiqə iştirakçılarının sayı çox idi. Təsəvvür edin, 192 nəfərdən 4 nəfər qəbul olunmuşdursa, 4 ya 5 nəfər qəbul olmuşduq. İndiyə qədər biz 2 nəfər davam edirik hələ bu 20 ildən də çox müddəti. O Dilarə xanım Səlim və mən hələ də davam edirik. O, yəni eyni ildə, 90-cı ildə keçmiş adamlar. Mən hər dəfə video yazıda işləyərkən, o zaman böyük belə o biz babinlər deyirdik də, lentlər idi. Mən onlarla yazırdım, aşağıda studiyada. Tak ki, veriliş iştirakçıları iştirak edirdiler ya da ki, çıxış edirdiler. Bunlar en müxtəlif elm sənət adamları olurdu, şairler olurdu. Mən onları yazırdım. Jurnalistler olurdu, aparıcılar olurdu. Ve o zaman çok verilişleri diktorlar aparırdı. Ve her dəfə mən hiss edirdim ki, deyəsən mən nəsə eləyə bilərəm. Her zaman düşünürdüm ki, nəsə eləmək istəyirəm. Diktor müsabiqəsini keçəndən sonra isə biz başladıq daha çox verilişlərdə iştirak eləməyə. Yəni kadr arxası mətn və yaxud kadrda mətn oxuduqca o sexin necə o mətbəxin içinə daha çox girdikcə o həvəs bir qədər də daha real görünürdü. Artıq biraz necə deyirlər rakurs genişlənirdi və s. Və mən onu da deyim ki, mən uşaqlıqdan yazı poezisiyle məşğul olduğum üçün öz fikirlərim, nələr, hansısa qeydlər aparırdım, çap olunmağı sevməsəm belə. Bunlar da mənə bir qədər təşviq edirdi ki, hansısa müəllif proqram haqqında düşünün. Və nəhayət biz yanında dostlarla o vaxt filmə, elə o bayaq dediyim bir filmə çəkildiyimiz dövrü idi. Efirdən müəyyən müddət aralanmışdım və həmin o boşluğu biz həmişə doldururdum kitab oxumaqla yaxud da ki, başqa-başqa layihələr eləməklə. Belə bir dövrdə müəllif proqramı, 20-ci əsr müəllif proqramı yarandı. Sizə deyim ki, bir neçə il ərzində davam elədi o. 16 proqram oldu cəmisi. Amma mən sizə deyim ki, indiyə qədər proqram bu qədər əslində yaşanmaz. Mən özümə də bəzən təəccüblü gəlir, biraz qeyri-təvazökar səslənsə də. Məsələn, mənim Azad Mirzəcanzadə ilə bizim görkəmli, Allah rəhmət eləsin, dünya miqyaslı alimimizlə, Azad Mirzəcanzadə ilə bizim söhbətimiz, dialogumuz bir saatdan çox söhbət idi. İndi də efirə gedir. Əlbəttə, mən bunu bağlamıram proqramın belə deyək, uğuru ilə yaxud mənim o proqramı eləməyimlə. Əsas məsələ əlbəttə ki, orada dediyim kimi dünya çapında bir alimin iştirakidir. Yəni onun, Azad müəllimin orada iştirakı o proqramın ömrünü və taleyini həll eləyib. Əsas məsələ əlbəttə ki, budur. Mən də orada söhbət eləmişdim, çalışmışdım söhbət eləməyə. Deyəsən, pis alınmayıb, əgər indiyə qədər yaşayırsa. Müəllif proqramını o zaman eləmək lazımdır ki, sən nəsə sözün var deməyə. Hər halda o tələbatdan məndə yaranmış ki, mən istəyirdim nəsə deyim tamaşaçıya. Yəni mən diktor kimi mətn oxuyuram. Onlar ictimai siyasi yer gəlmişkən mən sizə deyim ki, bu illər ərzində mən həm Allah rəhmət eləsin ümumili liderin dövründə, həm də indiki dövrdə mən onlarla filmlər oxumuşam. İctimai siyasi, sosial mədəni sahələri, dövlətin apardığı siyasəti və necə deyirlər apardığı mədəni siyasəti, iqtisadi, sosial siyasəti əks etdirən çoxlu filmlər oxumuşam, diktor kimi. Sonra müxtəlif dövlət proqramları aparmışam. Konsertlər və yaxud dövlət əhəmiyyətli tədbirlər, prezident seçkiləri qabağı, hansısa tədbirlər və s. Yəni bunların sayı çoxdur. Filmlərə də vaxt atmışam. Amma bir də var ki, sən müəllif kimi özün, sırf özün, jurnalist olaraq, teleaparıcı olaraq
tamaşaçıya nəsə demək istəyirsə. Mən həmin müəllif proqramlarımda bunu görürdüm. Və çalışırdım ki, məni düşündürən temaları orada qaldırım. Və mən sizə deyim ki, o dövrdə ki, dedim 16 proqram getdi. Sayı ona görə az oldu ki, açığı deyim, mən hər proqrama, çünki proqramımda mən Azərbaycanın elm incəsənət xadimləri idi. Və hər proqramı bir ay hazırlaşırdım. Onların biografiyasını öyrərdim. İndiki kimi Wikipediyana aç çoxlu məlumatlar olsun. İndi kimi rahatlıq yox idi jurnalistlər üçün. O dövrü mən deyirəm. Məsələn, 95-99-cu illərdə internetin nəinki aktiv, heç belə ilkin vaxtları idi da hələ çox nadir hallarda. Bəlkə də mən səhv eləyərəm. Yox idi hər halda. Biz kitablardan, digər mənbələrdən, kitabxanalardan və qəzetlərdən, ümumiyyətlə, həmin müəlliflərin özlərindən, onların dostlarından məlumatlar əldə edirdik ki, həmin adam haqqında çoxlu informasiyamız olsun və bu adamlarla söhbət etmək üçün adamlar haqqında çoxlu məlumatım olmalı. Buna isə vaxt lazımdır. Və nəzərə alsaq ki, mən həmin illərdə həftədə 14 dəfə efirə çıxırdım. Bu xəbərlər idi, səhər proqramı idi, bir il mən səhər proqramında aparmışam. Öz proqramlarım idi, filmlər idi və dövlət proqramları və s. çox. Yəni gecə gündüz işləyirdi açığı. Və şükür Allah'a ki, o dövrdə dediyim kimi o müəllif proqramı düşüncəsi ilə və yaxud istəyi ilə və yaxud qəlbimin sifarişi ilə və dostların bir yerdə yığılıb necəli köməkləşməsi ilə o verilişləri, o proqramları biz eləyə bildik. Bəli, məhəllə proqramlarını indi mən xatirələrə getdim, oradan da nələrsə olub bəli. Sizi daim bizim televiziyamızın sütunlarından olan Rafiq Hüseynova oxşadırdılar. Bu çox məsuliyyətli müqayisədir. Sizin buna münasibətiniz necədir? Mən eşitmişəm bu barədə özüm də, yəni mənə də deyiblər, tamaşaçılar da deyib və yaxud da ki, elə sizin sualınızdan da göründüyü kimi belə fikirlər olub. Açığı mən nuxşarlıq görmürəm. Həqiqətən mi ona bənzəməyə çalışmışsınız? Açığını deyim ki, laf uşaqlıqdan, necə də gənclikdən məndə həmişə bir düşüncə olub ki, gərək insan heç kimə bənzəməyə çalışmasın. Yəni, öz yolu olsun, öz dəstiqətdə olsun. Kimisə təqlid eləmək, kimisə yolunla getmək o perspektiv vəd eləmir adama. Gərək, əgər peşə ilə, sənətlə məşğulsansa, öz dəstiqətin olsun, öz yolunu seçəsən. Və mən düşünürəm ki, biz zahirən tamaşaçılar bizi bənzətsələr də və yaxud da ki, oxşarlıqlar olsa da, mən fikirləşirəm ki, eyni peşənin, belə deyək, adamları olsaq da və onlar Rafiq müəllimin gilin nəsli mən yeri gəlmiş ki, onu deyim ki onların hamısını sonradan gələn nəsil, məsələn mənim nəslim o cümlədən mən özümüzə mənəvi müəllimlər hesab edirik onları. Yəni çünki televiziyanın az ömründə onlar ilk gələn diktorlardı. Sonradan artıq bir müddət keçdi. Bir nəsil gəldi, sonra bizim nəsil gəldi və s. Yəni televiziyanın yaşı çox deyil. Yəni, biz əvvəlki nəsillərdən əlbəttə ki, çox şeylər öyrənmişik ənənədən. Amma mən hesab edirəm ki, bizim, elə deyək, biz fərqliyik. Yəni, mən özümü ona bənzətmirəm və bənzətməyə də çalışmamışam. Gərək bu, ümumiyyətlə, mənərdən öz indi tələbələrimə də deyirəm. Əgər cavan vaxtı olur ki, sən kimlərsə istər-istəməz təqlid eləməyə çalışırsan, çox tez gərək ondan çıxasan, öz yolunu tutasan. Onun kölgəsi altında qalmaq o özünü doğrultmur. Onda inkişaf olmaz. Və sizə oxşayan tələbələriniz və ya varmı elə tələbələr hansılar ki, özlərini sizə bənzətmək istəyirlər? Kənardan mən belə şeylər də yenə də eşidirəm. Olur ki, deyirlər ki, filan kəs da ki, sənə bənzəməyə çalışır. Bircə onu deyə bilərəm ki, mən çoxlu auditoriyalarda həm televiziyalarda, bir neçə televiziyada dərs demişəm və uzun aylar radiolarda və universitet auditoriyasında aparıcı diktor olmaq istəyən adamlara kim ki mənə müraciət edib, mən həmişə demişəm ki, ancaq peşə vərdişlərini nələrisə düzgün əxs eləmək lazımdır. Qalan şeylərdə isə oxşamağa çalışmaq düzgün deyil, olmaz ümumiyyətlə. Mən bir onlara öyrədən, nəyisə öyrətmək istəyən bir insan kimi özümə borc bilirəm ki, indidən onlara deyim. Özü isə bir şey deyim. Çox qəribədir, bax, uzun illərin təcrübəsindən gəldiyim müəyyən qənaətlər var. Əgər insan fərqlidirsə,
daha doğrusu insan peşekardırsə və yaxud peşekarlığa addımlar atırsa, nələrsə öyrənirsə, nitqlə, sonra necə ilə, mətnlə işləməklə bağlı. Allah insanları fərqli yaratdığı üçün hər bir peşekar ayrı-ayrılıqda. Onlar bir-birindən fərqlənirlər. Çünki onların ruhu fərqlidir. Onların intonasiyası və nəfəs almağı fərqlidir. Amma çox qəribədir ki, maraqlı bir şeydir. O qüsurlular var, çoxlu qüsurlu, bir də görürsünüz, nitqlər eşidirik. Onlar hamısı bir-birinə bənziyir. Hətta bir qədər köbut səslənə bilər. Mən həmişə deyirəm ki, fikir verin, pis müğənnilər hamısı eyni cür oxuyur. Yaxşı müğənnilər hamısı fərqli oxuyur. Çox qəribədir. Mən fikirləşirəm elə sizin sahədə də, teatrda da belədir. Ümumiyyətlə, yəni o pislər hamısı bir-birinə bənziyir. Və yaxud da ki, qeyri-peşəkarlar. Hamısı bir-birinə bənziyir, məhz ola dediyim o kriteriyinə. Yəni o, bacarmamaqla və yaxud da ki, qüsurlarla. Amma əgər peşəkar müğənnidirsə, onlar hamısı fərqlidirlər. Yəni, yaxşı müğənnidirsə, onlar hamısı fərqlidir. Yaxşı aksiyordursa, onlar hamısı fərqlidirlər. Və yaxud yaxşı jurnalistsə, aparıcıdırsə, peşəkardırsə, onlar hamısı fərqlidir. Çünki məhz yaxşı olmaq özünə məxsusluq tələb eləyən, diktə eləyən bir şeydir. Öz üslubunu, öz dəstxətini istəyən, tələb eləyən bir anlayışdır, yaxşı olmaq. Yoxsa hamısı bir-birinə bənzəsə, orada yaxşını seçmək çətin. Rafiq bəyəm, diktorluq və aktorluq müəyyən mənada oxşar sənətdir. Aktorluq sənə verdi. Peşəkar aktor kimi yox, əlbəttə. Heç həvəskar aktor kimi də yox. Sadəcə bir filmdə çəkilmiş və kamera qabağında hərəkət eləmiş, müəyyən rejissorun dediklərini əməl etməyə çalışmış bir insan kimi, o təəssüratlardan danışacağım. Ondan doğan bəzi televiziyada olduğum üçün bura aid olan qənaətlərim var. Əvvəla sizə deyim ki, o müəyyən mənada, məhz yaxşı qeyd elədiniz, orada çox böyük fərqlər var. Məhz diktorluqla, aktorluq haqqında. Əgər mətnə münasibətlə yanaşsaq, razıyam sizdən ki, biz də diktorlarda başqa adamın yazdığı mətnləri ifa edir. Aktorlar da əlbəttə ki, dramaturqların, ümumiyyətlə, piyeslərin yaxud da ki, tamaşalarda olan mətnlərlə ünsiyyətdə olur. Yəni, başqa müəllifin mətni ilə ünsiyyətdə olursa. Biz həm Rusiya televiziyasında, həm də başqa televiziyalarda, indi də tutaq ki, öz televiziyamızda da olubdur, aktorun da veriliş aparmağını müşahidə eləmişik. Mən televiziyanın içində olan bir tamaşaçı kimi, bir qədər içərdən baxan tamaşaçı kimi həmişə hiss eləmişəm ki, ola bilsin, adi tamaşaçı bunun fərqinə varmır sadəcə olaraq. Hiss eləyə bilər, amma fərqinə varmır, izah eləyə bilmir. Mən həmişə hiss eləmişəm ki, aktor aparıcını oynayır. İstərsəməz, ondan asıl deyil. O aktor da axı. Özdə nə qədər peşəkardırsa aktor, o qədər də peşəkarlıqla oynamağa çalışır aparıcını. Amma o, oyundan başqa bir şey deyil. Yaxşı oyundur, aparıcıdır, yaxşı roldur, belə deyil. Amma yenə onu oynayır. Mən bunu hiss eləmişim. Əgər aparıcı kimi çıxış edə bilərsə, özlərinin yaxud da ki, hansısa senar əsasında yazılmış. Amma diktorluq da belədir ki, orada bir qədər çox cüzi aktorluq var. O da insanın içindən gələn və yaxud içindən gələn sonra mətnə münasibətdən doğan, belə deyək, bir qədər oyundur. O həddində olanda yaxşı olar. O həddi necə müəyyənləşdirmək olar? Biz tamaşaçı kimi baxıb görə bilərik. Əgər həddən artıqdırsa, Rusya deyirlər, naigriş deyirləri, o oyun olur. Həddən aşağıdırsa, quruluq olur. İştirakçısızlıq olur. Sən mətnə demək olar ki, aidiyyatın yoxdur sanki də. Belə təsirat yanar. Və qıraqdan adətən deyirlər ki, necə quru oxuyur teksti və s. Bax, belə. O ki, qaldı o dediyiniz aktor kimi bayaq ki, məsələyə qayıdıram. Mənim yadımda da biz 2 aya çəkdik o filmi. Özdə mənim PS filmi idi, Postscriptum. Məktubdan, məktub sonrası belə deyək də. Orada personajlar çox az idi. 2-3 nəfərlə mən ünsiyyətdə idim. Və ən çox olan personaj orada manikənlər idi. Orada bir 4-5 manikən vardı. Biri Həvva idi, əlində alma. Biri John Lennon idi, məşhur Beatles qrupunun üzvlərindən biri, onların filosofu. Sonra bir müqəddəs ata idi,
əlində təsbih və Napoleonu idi biri, manikenlər idi bunlar. Və mən onlarla sanki diyalog eləyirdim. Təbii ki, bildiniz, oradan pauzalardı və mən onlarla oynayıram. Mənimsə monologlarım bir yer. Əslində diyalogdur. Mən o pauzaları onlarla sanki oynayırdım. Birinin təsbihini tutaq götürüb, nəsə ona müraciət edirdim. Məsələn, Lenin nəsə deyirdim ki, və yaxud ona onların mahnısının melodiyasıyla və s. Və yaxud Həvvayanın əlində alma, məsələn, alma verməkdən başqa heç nə bacarmırsa. Məsələn, belə ironik mətnlər falanlar vardı. Qəribə, oradakı təəssürat isə mənə sonradan aktyor peşəsinin əslində nə olduğunu və nə qədər çətin, nə qədər məsuliyyətli və nə qədər də həqiqətən istedad, böyük istedad tələb eləyən peşə olduğunu anlattı. Teatr, kino, televiziya əslində həyat deyil. Nə qədər ki həyat olmur, bilmirəm, fikrimi necə izah eləyə bilirəm. Bax, o qədər də o peşəyə yaxınlaşır, o peşəkarlığa yaxınlaşır. Çox qəribə bir şeydir. Adi həyatı biz sənət səviyyəsinə gətirib çıxardırıq. Bax, indi buna necə edirlər, biraz analiz eləsək, əslində o deyil. Çünki orada qurulan işıq, kinoda, səhnədə qurulan işıq, orada olan intonasiya, orada danışılan mətləblər həyatdakı deyil. Bəs indi biz həyatın özünü, bütün o, belə deyək də, redaktəsiz olaraq biz səhnəyə çıxartdığımız üçün ona görə belə zəif dırnaq arasında sənət əsərləri əmələ gəlir seriallar şəklində və ta ki zəif əsərlər şəklində. Bu mənim yenə də subyektiv əlbəttə ki gəldiyim qənaətdir. Müasir televiziyada diktor üçün yer var. Bütün yüksək sənətlər kimi diktor peşəsi də və yaxud diktorluq da sənətdir. Bunu tam məsuliyyətlə deyirəm. Niyə görə? Ona görə ki biz bu peşə vasitəsilə, daha doğrusu bu peşəyə söz vasitəsilə gəlirik, sözlə ünsiyyətdə oluruq. Söz isə çox canlı bir şeydir. Söz insandan canlıdır, söz insandan qədimdir. Söz həmişə yaşardır. Təsadüf deyil ki, biz gəlirik, gedirik, amma söz həmişə yaşayır. Danışıq, söz, yaxşı diksiya. Bu, belə deyək, yaxşı diksiya ilə gözəl mətnlərin səsləndirilməsi, insanlara xoş gələcək səviyyədə səsləndirilməsi, yaxşı poeziyanın səsləndirilməsi, adını tutaq ki, qiraətçi qoyaq bunu, elədirmi? Mətn oxuyan yenə də, yəni bu peşəyə mən aid eləyirəm müəyyən mənada. Kadr arxası mətnlərin səsləndirilməsi, yaxşı səsləndirilməsi. Bu mənada bu əsl sənətdir. Və təsadüfü deyil ki, bu sənəti daşıyanlar da çox nadir adamlardır, az-az adamlardır. Və əgər bu sənəti sənətə yaxşı xidmət edirlərsə, peşəkarcasına xidmət edirlərsə, doğrudan da onlar həmişə həm tamaşaçı tərəfindən, xalq tərəfindən yaddan çıxmır, yaxşı qəbul olunur. Çünki dediyim kimi sənətdir. Başqa məsələdir ki, indi biz keçək bunun zahiri necə deyirlər, tərəfini biraz incələdik. Adını qoyaq aparıcı, adını qoyaq telejurnalist. Yəni dövr dəyişdikcə bu peşənin xüsusiyyəti də və yaxud təqdim olma formaları da dəyişir. Və bu normaldır. İndi artıq əvvəlki kimi bir partiyanın diktatı deyil, Komünist Partiyasının. İndi artıq demokratik dövrdür. İndi artıq cəmiyyət başqa əhvalla yaşayır, başqa informasiyalarla yaşayır. Artıq diyaloq, və sizinlə oturub danışdığımız kimi diyaloq mövcuddur. İndi insanlar bir çox fikirlər səsləndirirlər. Aparıcılar var burada, eləmi? Artıq ola bilsin ki, dediyimiz klasik formada diktor burada, bu formatda diktora yer yoxdur. Amma mən hesab edirəm ki, əgər indi informasiya aparıcısı çıxış eləyirsə, o diktorların əldə elədiyi normal xüsusiyyətləri, peşəkar xüsusiyyətləri əxs eləsinlər, onlardan yararlansınlar. Bu ilk növbədə nədir? Efirə çıxan aparıcının yaxşı nitqi olmalıdır. Həmin jurnalistlər, efirdə tutaq ki, aparıcılar yaxşı nitqlə danışmalıdır. Bu demək deyil ki, sən jurnalistsənsə, sənin nitqin diktorun nitqindən fərqli olmalıdır. Bax, məsələn, mən istəyərdim ki, diktorluqdan həmin o nitqlə, sonra səhnə mədəniyyəti ilə, efir mədəniyyəti ilə, tamaşaçı ilə ünsiyyətlə bağlı daxili mədəniyyət, belə deyək, formalaşması ilə bağlı keyfiyyətləri əxs eləsinlər. Bir pedagog kimi, indiki cavan nəsələ, belə deyək, indiki bu cavan kadrlara, nə demək istəyərsiniz? İstər televiziyada olsun, istər teatrda olsun, istər kinoda olsun, istər seri. Ümumiyyətlə,
yaradıcı cavan kadrlarına. Neyi ki doğru bilirsiniz, kalbinizin sesi size deyir ki bunu belə eləmək lazımdır. Sırf yaradıcılıqla bağlı. Onun arkasınca davamlı, əzmkar şəkildə sınmadan getməyi arzuluyorum. Bircə, kısaca bunu istəyirəm. Rauf Məm, mənim üçün çox maraqlı olardı sizin yəni bu sualla bağlı fikriniz. Neyin ki mənim üçün, inanırım tamaşaçılarımız üçün də. Bugünkü televiziyamızın durumu haqqında nə deyə bilərsiniz? Televiziya 20-ci əsrin ən böyük, belə deyək, imkanlarından biridir televiziya. Televiziya bilirsiniz nədir? Allahın insanlara verdiyi ən unikal imkanlardan biridir. O baxımdan ki, insan özü-özünü kənardan görə bilmir axı. Və mən bir çox hallarda, hətta müsahibələr eləyəndə də, adamlarla belə, yaxud da sorğu eləyəndə, mən soruşanda ki, özünüz özünüzə baxdınız kənardan necə təəssürat yarandı? Çox zaman adamlar deyirlər ki, özüm özümdən xoşlanmadım. Və bu normaldır. İnsan gərək öz-özündən baxanda xoşlanmasın. Televiziya bəlkə də Allahın o verdiyi o imkanlardandır ki, insanlar özlərinə kənardan baxsınlar və görsünlər nə cür olmaq olar, nə cür olmaq olmaz. Yəni, televiziya bu baxımdan, əgər bunun fəlsəfəsinə varsaq, necə deyirlər, mahiyyətinə varsaq, çox maraqlıdır. Mən işlədiyim müddətdə televiziyaya ilk gündən qərib, hətta texnik işlədiyim vaxtdan, biraz ki, ədəbiyyata, sonra sənətlərə, oxucu kimi, tamaşaçı kimi meyilliydim. Həmişə bir incəsənət vasitəsi kimi yanaşmışam. Ola bilsin, bu çox avam yanaşmadı. Ola bilsin, bu çox sadəlöf yanaşmadı. Mən televiziyaya incəsənət kimi yanaşmışam. Niyə? Ona görə ki, burada böyük incəsənət, necə deyirlər, faktorları və yaxud da ki, vasitələri iştirak edir. Bu sözdür, ən böyük dünyada söz, hə? Əvvəlcə söz olub. Sonra bu təsvirdir, bu musiqidir, yəni səsdir. Və bunların sintezindən doğan texniki vasitələrlə insanlara bunun belə deyək, birləşməsini, çulğaşmasını obrazlı şəkildə çatdıran bir vasitə televiziya. Bu yəqin ki, mən bir şey düşünürdüm ki, bu böyük incəsənətdir, bu daha belə deyək, daha çoxçalarlı bir incəsənətdir. Və açığı deyim ki, proqramlar eləyəndə, filmlər eləyəndə, günü bugün də hansısa dokumental yaxud bədii sənədi film üzərində işləyəndə mən televiziyaya, yəni kameraya bu cür münasibət bəsləyirəm. Məndə mübahisə eləyən adam çox ola bilər və yəqin ki, onların da haqlıdırlar yəni öz fikirlərində. O baxımdan ki, televiziya kütləvi informasiya vasitəsidir. Mən tamamilə bu fikirlə razıyam, ancaq bir aspektdən. Televiziya yalnız yayım dairəsinə görə kütləvi informasiya vasitəsidir. Və biz bilirik ki, kütləvi də heç vaxt incəsənət ola bilməz. O şey ki, kütləvidir. Orada artıq incəsənətdən söhbət gedə bilməz. Çünki incəsənət belə deyək də, seçilmişlərin və yaxud azlığın qəbul etdiyi və yaxud da ki, nəfəs aldığı bir anlayışdır. Amma mənim yəni bu yanaşmamı, bu incəsənət kimi televiziyaya yanaşmanı mənə heç nə tərgitdirə bilmir. Yəni işimdə, mətn oxuyanda belə ictimai, sosial, tutaq ki, siyasi, mədəni mətnlər olur. Bunları səsləndirəndə belə yenə o mətnə gedirlər. Sırf incəsənət nöqteyi nəzərindən yanaşarım. Yəni o baxımdan ki, mən bunu yaxşı səsləndirməliyəm. Öz işimi yaxşı görməliyəm. Özüm proqram eləyəndə yenə o cür yanaşmağa çalışıram. Filmlər eləyəndə əlbəttə ki, o tamam biraz fərqli sahədir və mən son vaxtlar ən çox ürəyimi verdiyim sahədir, dokumental kino sahəsi və orada da həmçinin, yəni bu cür yanaşıram. Bizim 60 illiyimiz gəlir. İlk baxışdan tarix baxımından çox az, balaca bir məsafə. Tarix üçün 60 il uzaq başı bir insanın ömrüdür də, hə? Görün, nə qədər nəsillər gedib-gəlib. Amma bir anlıq düşünsək ki, bu 60 ildə televiziya nələrin şahidi olub? O vaxt, o zaman görərik ki, televiziya elə bunların, bu hadisələrin şahidi olmaqla artıq nə qədər qocalıb. Yəni, televiziya əslində, Azərbaycan televiziyası, 60 yaşlı Azərbaycan televiziyası bizim dövrümüzün günbəgün, saat-basaat hətta, dəqiqə-bədəqiqə xronikansını yazan və yaddaşlara həkk elətdirən bir qurumdur.
Görün ne kadar ehemmiyyətli bir şeydir. Eğer insanın belə deyək, yaddaşı onun təkcə həm ruhunda, həm beynində bir insanın həkk olunursa, o belə deyək də, çox möcüzəvi və indiyə qədər də açılmayan və də yəqin ki, qiyamət gününə qədər çətin açılacaq beyin və qəlbində bir insanın taleyi həkk olunursa, anbaan nəfəs aldıqca, televiziyada ölkənin, bu boyda xalqın, mən fikirləşirəm ki, bütün dünyaya yayımlandığı üçün 50 milyonluq bir xalqın, bir dildə, gözəl bir dildə danışan bir xalqın yaddaşıdır. Həm tarixidir, həm yaddaşıdır, həm beynidir və mən fikirləşirəm ki, həm də ruhi yaddaşıdır. Bax, televiziya mənim üçün budur. Televiziyada uzun müddət çalışdıqca həm də yaş, təcrübə adamı müəyyən, bayaq dediyim kimi, qənaətlərə gətirir. Onlardan biri də odur ki, sən günü gündən günlər, aylar, illər keçdikcə anlayırsan ki, televiziya daha çox gəncliyi sevir. Yəni, mən öz gənc dövrümdən burada işlədiyimi xatırlayıram. Murad müəllim, mən necə entuziazmla işləyirdik biz hamımız. Heç baxmazdıq, tutaq ki, düşünməzdik qonorar haqqında. Qazancımız bizim üçün üçüncü, beşinci yerdə idi. Tam ciddi belə. Biz istəyirdik ki, ancaq istəyirdik ki, yaxşı verilişlər eləyək, ürəyimizi qoyurduq, mübahisələr eləyirdik ki, bunu gərək belə eləyəydik. Sonra biz, necə deyirlər, çoxlu mübahisələr, yaracılıq mübahisələr olurdu. Hətta qıraqdan baxana bəzən dava təəssüratı bağışlaya bilərdi. Bu da o cavanlıqdan və cavanlar axı elə düşünür ki, hər şeyi bilirlər. Bilirsiniz, məşhur məsəl var da. Deyir, mən cavan vaxtı bir qoca axtarırdım ki, onu öyrədim. İndi qocalmışam, bir cavan axtarıram ki, ondan öyrənim. Televiziyada təxminən belə bir necə deyirlər, təsiratlar baş verir. Və televiziya, görünür, bu da qanuna uyğunluğudur. Hər dəfə gənc nəslin gəlməyi, gəncliyin, belə deyək, efirdə öz qabiliyyətlərini nümayiş etdirməyi və onların da inkişaf eləməyi, bu da həyatın qanununa bənzəyir. Çünki əslində elə televiziyada həyatın, belə deyək, digər üzüdür, inikasıdır. Onun üçün də bu da yəqin ki, qanununa uyğundur. O baxımdan Azərbaycan televiziyasında son illərdə açılan yeni verilişlər, cavanların, elə gənc diktorların, aparıcıların efirə çıxmağı və onların uğurla fəaliyyət göstərməyi də bu sıradandır. Diktor efirdən nə vaxt getməli? Ümumiyyətlə, bəlkə də təkcə diktor yox. Düzdür, bu mənim konkret sualım olduğu üçün ona cavab verəcəm. Amma ümumiyyətlə, səhnədən getmək anlayışı var da. Nə vaxt səhnədən getmək lazım. Ən çətin işlərdən biridir. Mənə elə gəlir. Məsələn, biz proqram eləyəndə Azad müəllimlə, Mirzə Canzadə ilə o maraqlı bir misal çəkmişdi bizim opera müğənnisi haqqında. Dedi ki, o 50 yaşı heç olar da olmazdı, o səhnədən getdi. Yaxud mən öz proqramımda Barat xanım Şəkinskaya ilə söhbət eləyəndə o dedi ki, mən 50 yaşda məşqdə əsnəmişdim deyə mən səhnədən getdim. 10 il mənim evimə deyir, maaş göndərdilər. Barat xanım deyirdi, Allah rəhmət eləsin. Ki, qayıt gəl, sənin səhnədə həmişə yerin var, mən deyir, gəlmədim. Pensiya yaşına qədər, ondan sonra pensiyaya çıxdım, 50 yaşında. Bəs soruşdum, nə üçün? Dedi ki, mən meşqdə, onlar meşq deyirdilər, mən meşqdə əsnəmişdim. Tamaşaçı qarşısında məsuliyyətə fikir verirsiniz. Mən məsələn fikirləşirəm ki, özümü arzulayıram ki, o zamanı diktor olaraq efirdən aralanmağı mən onu hiss eləyəydim. Kaş ki, mən onu hiss eləyəydim. Bilmirəm, məndə belə təəssürat var ki, bacardıqca bunu gərək tez eləyəsən. Yəni, gözləməyəsən ki, sənə desinlər ki, yaxud sən hiss eləyəsən ki, sən kimin üçünsə maraqlı deyilsən. Sənin danışdığın kim üçünsə maraq kəsb etmir, darıxdırıcıdır və yaxud da ki, sən vizual xoşa gəlmək, mən o qədər düşünmürəm bu vaxtda, çünki kişi xeyladı, efirə çıxır. Yəni, bir qədər xoşa gəlmək haqqında düşünməməlisən. Ancaq xoşa gəlmək məhz o baxımdan ki, sənin dediklərin nə qədər maraqlıdır, kimisə hələ cəlb eləyir. Və bir də ki, bunu mənə elə gəlir, insan özü daxilən hiss eləyir. İnsan güzgüyə baxanda hiss eləməlidir ki, vaxtdır, yoxsa yox. Mən hesab edirəm ki, özümə arzulayıram bunu. Mənim həyatımda bu vaxtında baş versin, əgər gecikməmişəmsə. Rafəm,
Axırıncı oxuduğunuz kitablar nə olub, maraqlıdır? Axırıncı deyə bilmərəm, çünki yəni mən paralel bir neçə həmişə kitab oxuyuram. Bu mənim həyat tərzimdir, onun üçün. Yəni ki, ona görə yox ki, mən deyirəm ki, mən kitab oxuyuram. Yox, mənim həyat tərzimdir. Mən kompüterdə kitab oxuya bilmirəm. Kompüterlə ünsiyyətim azdır, ancaq məktub yazanda yaxud da hansısa informasiyanı alanda. O da yüngül informasiyalar. Ciddi informasiyaları ciddi informasiya mərkəzlərindən yəni, almaq. Çünki internet doludur boş-boş şeylərlə. Bu baxımdan ora ciddi yer kimi yanaşmıram. Amma ciddi mənim üçün həmişə məlumat necə edirlər mənbəyi. Həmişə kitablardır. Məsələn, bugün səhər oxuduğum məsələn, son səhifələdiyim kitablardan biri. Bu mənim təkrar oxumdur, onu da deyim. Ekerman'ın Hötelə Söhbətlər. 5 il 10 katibi olub ömrünün sonunda. Unikal kitablardan biridir. Yəni, Hötəni tanımaq istəyirsənsə, Faustu və yaxud digər onun əsərlərini, Şərq divanını, Şərq-Qərb divanını və yaxud da ki, Gənc Verterin istirablarını və digər şeyləri yox. Məsələn, o Ekerman'ın ona söhbətləri, 10 katibi ilə söhbətləri Hötəni daha yaxşı tanıdır. Məsələn, ondan maraqlanırdım. Çox yaxşı söhbətlər var orada, onların diyaloqları var. Bir neçə abzas ondan getdi. Nə bilim? Poeziya münasibətiniz necədir? Poeziya mən demək olar hər gün oxuyuram. Çox yaxşıdır, əlbəttə. Ümumiyyətlə, mən sizə deyim, məşhur bir elə poeziya necə deyilə, ustadının sözünə, Brodskinin sözüyle. O deyir ki, nitq, poeziya nitqin ən yüksək, ən ali formasıdır. Poeziya, eto, vışşı forma reçi. Təsəvvür edin bir anlıq insanlar şeirlə danışırlar. Təsəvvür edirsiniz. Ona görə deyir ki, o nitqin ən ali formasıdır. Yəni orada incə sənətdir də artıq izyaşnaya slavesnost. O deyirlər, qədimdə 17-ci, 18-ci əsrdə onu bu cür adlandırırlar. İnsanlar ancaq o cür sözlərlə danışır. Təsəvvür edirsiniz, hansı mənəviyyat, hansı əxlaq, hansı necə edirlər, müraciət forması yaranır onda. Əlbəttə, poeziyasız. Özü onu da sizə deyim ki, nitqi ən yaxşı formalaşdıran dərmanlardan, məhz tabletlərdən biri poeziyadır. Amma yaxşı poeziyadır. Rafiq, bir neçə misra bizim üçün? Bir vaxtlar Pastırnakı mən çox xoşlayırdım. Onu tərcüm eləməmişim, çünki poeziyanı tərcüm eləmək mənim işim deyil. Onun üçün heç olmasa azından şair olmalısın. Və yaxud da ki, Pastırnakın yarısı qədər şair olmalısın da. Amma Rusça yadında qalıb, xüsusən ona görə ki, o bir qədər popülarlıq və yaxud da ki, znamenitist anlayışına bağlıdır, deyir ki, Быть знаменитым некрасиво, не это поднимает ввысь. Не надо заводить архивы, над рукописями трястись. Или же цель творчества – самоотдача, а не шумиха, не успех. Позорно ничего не знача, быть притчей на устах у всех. Это Пастернак. Азербайджанцы, çok da yakışı güzel şairlerimiz. Heyf əzbər az bilirəm, amma yadında qalanlardan. Bizim sənət dünyasının qırıq telli sazıyam. Bircə bundan razıyam ki, özümdən narazıyam. Böyük Bəxtiyar Vahabzadə. Sözünün də su kimi lətafəti var. Hər sözü az demək daha xoş olar. Yer gəlmişkən, bu bizim peşəyə birbaşa aidiyyatı var. Ona görə ki, sözlə bağlıdır. Böyük Nizami, Dahi Nizami, Şeyx Nizami hələ o vaxtı ümumiyyətlə, bütün dövrlərdə dühalar daha düzgün anılır. Onlar hər dövr üçün aktualdırlar, böyükdürlər, necə edirlər, qabaqçıdan görmüş adamlardır, bəli, öncə görmüş adamlardır. Təsəvvür edirsiniz, sözü nə qədər az desən, o qədər xoş olar. Çünki boş sözçülükdən bir şey yoxdur da. Bəzən efirlərdə, radio efirlərdə, hansısa televiziya efirlərində bir də görürsən, ucundan tutdu sözlərin getdi, aparıcı və öz də itirir sözlərinin davamını. Bax, o Nizami məli gəlir ki, radionu bilməsə də, daha doğrusu o dövrdə radio olmasa da, amma birbaşa onlara deyirdi ki, çox söz və yaxud başqa birisi deyib ki, çox söz çox səhv deməkdir. Söz nə qədər az, mənası o qədər böyükdür. Bəli, bəli, belədir. Bu bizim peşəyə də aidiyyatı var, məli gəlir elə. Səhnəyə də, sonra televiziyaya da aidiyyəti var. Yaxşı poeziyanı gərək hər gün oxuyasın. Birisi necədir, mən fikirləşirəm ki, qəlbin, insan qəlbinin məşqi vacibdir.
qəlbinin və beyninin məşqi vacib. Bu isə baş verir poeziya ilə, əgər kimsə inanırsa dualarla baş verir bu. Bu çox vacibdir insan həyatı üçün. Və bu peşəkarlığa da sirayət edir. İnsan həyatı çox qısadır, bilirsiniz. Onu bacardıqca yaxşı şeylərlə doldurmaq lazımdır. Bacardıqca. Mən çox gənc yaşlarımdan 18, sonra da əskəriyə getdim və 21 yaşından burada Murad mən video yaz sexində işləyirdim. Mən o zaman yadımdadır ki, biz söhbət edirdik, hansısa nə bilim arzularımızı bildirirdik. Mən birdən dedim ki, ay dostlar, biz 8 saati yatırıq ömrümüzün 3-də 1-i də, 24 saatin 3-də 1-ini yatırıq. Biz 8 saati işdə keçirdirik. Ömrümüzün 3-də 1-i də işdə keçir. Və 8 saati belə deyək, öz işlərimizlə məşğul, digər 8 saati. Yəni ömrün əhəmiyyətli hissəsinin 8 saati işdə keçməyi. Siz təsəvvür edirsiniz nə deməkdir? Əgər belə götürsəm mən, əgər bu 30 ildə təmiz belə deyək, düz 10 ili ancaq sırf bu ASTV divarları arasında, kameralar qabağında və yaxud kamera arxasında, montaj otaqlarında, ASTV-nin dəhlizlərində, ASTV otaqlarında, ASTV həyatında birlikdə keçib. Əgər nəzərə alsaq ki, bizim iş saatımız 8 saat deyil, televiziya işçiləri bəzən gecəyə qədər qalıb işləyirdin, bəzən bütün gecəni işləyirdin, o daha çox eləyir. Yəni əslində ASTV, Azərbaycan televiziyası mənim üçün bu fikir çox səslənib deyə, mən bəlkə də onu başqa adamların da dillərindən çox səslənib. Mənim əslində həyatım keçdiyi bir yerdir. Mənim üçün çox doğma, nəfəs aldığım bir yerdir yəni. Rafiq mənim, çox sağ olun gəldiyinizə görə, çox sağ olun gözəl söhbətə görə. Düzdür, mən sizinlə münasibətdə fəal iştirak edə bilmədim. Ona görə ki, o qədər geniş, ətraflı, o qədər gözəl suallara cavab verirdiniz. Heç ehtiyac da yox idi. O qədər maraqla qulaq asırdım. Fikirləşirdim ki, bu saat nəsə bir sual versəm, fikrimizi dağıdaram. Ona görə çox hər şey həqiqətən çox gözəl keçdi. Çox sağ olun. Təşəkkür edirəm. Murad müəllim, mən də sizə, sizin simanızda bu verilişin bütün yaradıcı kollektivinə, Azərbaycan televiziyasının yaradıcı kollektivinə uğurlar arzulayıram. Və sizə teatr səhnəsində də əminəm ki, necə indiyə qədər uğurla işləyirsiniz. Bundan sonra da daha yaxşı rollar arzulayıram və uğurlu teatr həyat arzulayıram. Çox sağ olun. Çox sağ olun, Rəfən. Çox sağ olun. Təşəkkür edirəm. Bu 45 dəqiqə, açığı deyim ki, mənim üçün çox tez keçdi. Baxmayaraq ki, bura vərdiş etdiyimiz studiya şəraitindən xeyli fərqlənir. Özünüz də görürsünüz, bura bir qədər kino əhval ruhiyyəsi olan bir pavilyondur. Bir qədər də istidir, gizlətmək lazım deyil. Amma bütün bunlara baxmayaraq, Murad müəllimdən etdiyimiz söhbətlər, o qoyulan suallar mənim o qədər marağımı cəlb elədi ki, özüm də hiss eləmədim. 45 dəqiqə yaxud 1 saat, bilmirəm heç nə qədər vaxtdır, deyəsən 1 saatdan da keçib, necə keçdi. Ümumiyyətlə, bu verilişi yaradan kollektivə uğurlar arzulayıram. Çünki burada yeni yanaşma var, yeni fərqli düşüncə tərzi var, suallar qabaqçıdan hazırlanmır, yerində verilir və bu səni heç nəyə, necə deyərlər, məcbur etmir. Hansısa əvvəlcədən daxili hazırlıq tələb etmir, yerindəcə sən özün imtihan verilmiş sayağı, imtihan verilmiş kimi özünü hiss edirsən. Mən bilmirəm bu suallar tamaşaçıları yaxud da ki veriliş müəlliflərini suallara verilən cavablar qane etdi ya yox. Amma mən bircə onu bilirəm ki, ilk gün efirə necə çıxmışdımsa, çalışdım ki, olduğum kimi olum. Çox sağ olun.